Aziz ve hürmetli cemiyet üzvləri, hamınızı bir daha salamlayıram. Her birinizin sabahınız xeyir olsun. Bəli, bugünkü gün bizim şəhidlərimizə Allah rəhmət eləsin. Allah məkanlarını cənnət eləsin. Yaralarımızın da Allah köməyi olsun. O ki, qaldı bugünkü gün bu bazarda Futsit deyən mən Moskvanın ən böyük ovoş, frukt topdan satış mağazinidir. Toys belə bazarıdır. Həqiqətən də sağ olsunlar bizim millətimizə. Dünəndən oğraşlardan alveri saxlayıblar. Kim də mal alıb bu şamı qaytarıb. Heç kim də bugünkü mal almır. Mallar furada qalıb. Özləri də mələşirlər, pis gündədirlər. Allah hamısının canına sağlıq versin. Sağ olsunlar ki, bizləri eşitdilər, sözlərimizi dinlədilər. Hamısına böyük minnətdarımı bildirirəm. Allah bizim saldatlarımıza, zabitlərimizə də kömək olsun, can sağlığı versin. Oldu, diqqətinizə görə çox minnətdaram. Şahin Moskva, Lübürtçi. Hamınızı salamlayıram. Vallahi bu dəqiqə bir onları görəsən, prosto adam utanır şəkillərini çəkməyə, pis gündədirlər. Prosto mən aralandım, yığılıblar, öz dillərində nəsə absurdat eləyirlər. Nə gilasları, nə ərikləri, yəni onlara yaxın gedən yoxdur. 7-ci krasdokdadılar. Yani nə bu tacik əkə də uca getmir. Yani sağ olsunlar. Onlar da hələ ki getmirlər. Büyünə kimi indi mən belə fikirləşirəm. Ona görə ki elə tacikdən, əkədən də alver eləyən hamısı bizim millətdir. Onlar da hər şey başa düşür ki onların da kislorodları kəsilə bilər. Elə ona görə də hələ ki pis gündədirlər. Bunu mən Allahın köməkliyi ilə bu səsi eləmək lazımdır ki, bütün regionlara səs eləmək lazımdır. Yəni, Sibirdən tutmuş Vostoka kimi, Vostokdan tutmuş Qafqaza kimi, Qafqazdan tutmuş Nəvəlim Saxalinə kimi, hər bir yerə, Sredni Volqada o cümlədən. Oldu, gənə hamınızı salamlayıram, sağ olun, Elxan Qadan alaram, xoş gəlibsən, öpürəm, Allah səndən də razı olsun, Allah sizlərin hamınızdan razı olsun. Sağ olun, var olun. Allah yenə bir daha şəhidlərimizə rəhmət eləsin. Sağ olun.